Salam dəyərli müəllimələr. Bu günləri sizlər üçün 8-ci sinif 4-cü mövzunu, texnologiya dərsliyindən olan 4-cü mövzunu izahını verəcəm. Deməli, dəyərli müəllimələr, 4-cü mövzu hansıdır? Dekorativ tətbiqi sənət, ağac üzərində oyma. Deməli, ağac üzərində oyma ağacın bədii işlənməsidir. Yəni, biz belə işləmə zamanı naxşı məmulatın üzərinə balta ilə, bıçaqla, kəski ilə, iskənə vasitəsilə salınır. Gəlin, ağac üzərində oymanın növlərinin hər birinin açıqlaması ilə baxaq. Əvvəlcə görəyin, kəsmə ilə oyma necə oymadır? Kəsmə ilə oymanı da ağac üzərində yerinə yetirirlər. Yəni, belə oymada təsvirin, o salınan təsvirin elementləri bir-biri ilə əlaqəlidir. Fon əvəzinə də çərtiklərlə əhatə edilir. Deməli, fon əvəzinə nə ilə əhatə edilir deyilsə, çərtiklərlə əhatə edilir. Bilirsiniz ki, kəsmə ilə oymada iki tərəfi açıq deşiklər var. Bu iki tərəfi açıq deşikləri də kəski və iskənənin köməyi ilə salırlar. İndi isə baxaq görək dəyərli müəllimələr. Bəs bıçqılama ilə oyma necə oymadır? Bıçqılama ilə oyma, yəni kəsmə ilə oymada olduğu kimi, əməliyyatlar kəsmə ilə oymada olduğu kimi yerinə yetirilir. Yəni, fərq ondadır ki, kəsmə ilə oymada, bıçqılama ilə oymanın arasındakı fərq ondadır ki, bıçqılama ilə oymada bəzi sahələri bıçqı və lobzikin köməyi ilə kəsilir. Bax, fərq bundadır. Kəsmə ilə, bıçqılama ilə eynidirlər. Fərq ondadır ki, bıçqılama ilə oymada bəzi sahələri bıçqı və lobzikin köməyi ilə kəsirlər. Müstəvi qanovcuqlu oymada isə dəyərli müəllimələr, müstəvi qanovcuqlu oyma düz səth üzərində müxtəlif formalı qanovcuqların oyulması ilə yerinə yetirilir. Yəni, müstəvi qanovcuqlu oymanın da iki növü var. Biri həndəsi oymadır, biri isə kənar xətt üzrə oymadır. Desələr ki, oymanın ən qədim növü hansıdır? Oymanın çox qədim üsuludur. Onda deyəcəyik ki, həndəsi oyma. Yox, əgər oymanın ən sadə növü kənar xətt üzrə oymadır, ən çətin növü isə qabarıq relyefli oymadır. Gəlin görək həndəsi oyma necə oymadır? Həndəsi oyma ağac üzərində oymanın çox qədim üsuludur. Yəni, bu oymada təsvirlərə müxtəlif kombinasiyalarda həndəsi forma verilir. Həndəsi forma. Yəni, həndəsi oymada çəpinə bıçaq və yarım dairəvi iskənədən istifadə olunur. Orada da düz xətli və qovsvari elementlər salınır. Yəni, düz xətli və qovsvari elementlər şəklində salınır. Həmən həndəsi kombinasiyalar. Onlar düz xətli və qovsvari elementlər şəklində salınır. Onu da nə vasitəsilə salırlar? Deməli, çəpinə bıçaq və yarım dairəvi iskənə vasitəsilə. Deməli, həndəsi oymanın elementlərində, məsələn, elementlər əsasən 3 bucaq şəklində, kvadrat şəklində və çevrədən ibarət olur. 3 bucaq, kvadrat və çevrədən ibarət olur. Sonra, naxşın kəsmə və bıçqılama ilə oyması isə qabarıq oymanın, deməli, şəbəkə oyması adlanır. Yəni, onu qabarıq oyulması, onun şəbəkə oyması adlanır. Sonra, yaxşı olar ki, dəyərli müəllimələr, diqqətlə şəkillərə də baxasınız. Çünki hər bir oymanın özünün şəkili var. Bəs yaxşı, kənar xətt üzrə oyma necə oymadır? Ən sadə oyma növüdür. Yeganə elementi də kənar xətt üzrə oymanın yeganə elementi qanovcuqlardır. Yəni, seçilən iskənənin növündən asılı olaraq qanovlar da bilirsiniz nə şəkildə olur? Qanovlar yarım dairəvi və üçgüncə alınır. Deməli, kənar xətt üzrə oymada qanovlar necə olur deyiləndə, qanovlar yarım dairəvi və üçgüncə alınır. Kənar xətt üzrə oymanın təsvirini, dəyərli müəllimələr, dayaz oyulmaqla yerinə yetirir. Əsasən də nə üzərində olur? Çək, yarpaq, quş, heyvan təsvirlərinin salınması üçün istifadə olunur. Yəni, təsvir eni və uzunu eyni ölçüdə olmalıdır. Eyni ölçüdə olan qanovlarla yerinə yetirilir. Amma bəzən deyir, bu qanovlar ölçüsü dəyişə bilər. Biraz göbəkli ola bilər, biraz uzun da qanovlar dəyişə bilər. Bəs yaxşı, qovsvari oyma necə oymadır? Buna dırnaq şəkilli oyma da deyirlər. Bilirsiniz,
Qövsvari oymanın əsas elementi qövsdür. Deyir, qövsvari elementlər zahirən dırnağın istənilən yumuşaq material üzərində qoyulduğu izə bənzədiyi üçün ona dırnaq şəkilli oyma da adlandırıblar. Qövsvari oymanın əsas elementi qövsdür, yəni hamar səth üzərində yarım dairəvi çapıqdır. Bəs yastı relyefli oyma necə? Yastı relyefli oyma hər hansı bir təsviri eyni səthdə oyularaq salınmasıdır. Yastı relyefli oyma. Sonra gəldik qabarıq relyefli oymaya. Qabarıq relyefli oyma, dəyərli müəllimələr, oymanın ən çətin növüdür. Yəni, bu qabarıq relyefli oymada təsvir qismən və yaxud da tamamilə fondan ayrılır. Fondan ayrılandan sonra heykəl görüntüsü yaradır. Onu da hamar səth üzərində bir tərəfli təsvirdən fərqli olaraq qabarıq oymada təsvir hər tərəfli işlənir. Deməli, hamar səth üzərində bir tərəfli təsvirdən fərqli olaraq qabarıq oymada təsvir hər tərəfli işlənir. Yəni, qabarıq relyefli oyma, ağac üzərində oymanın dedik ki, ən çətin növüdür. Yəni, bu növdə sənətkarlar, bax bu qabarıq relyefli oymada sənətkarlar təsvirin qabarıq görüntüsünü yaratma bacarığı olmalıdır. Mənzərəni uzaqdan görmə, nisbət saxlama qabiliyyəti olmalıdır. Sonra, bəs oyma üçün ən yaxşı material dedikdə dəyərli müəllimələr, qısa şəkildə caq sözü ilə yadda saxlayan. Bax, cökədir, ağcaqovaqdır, qızılağaçdır. Oyma üçün ən yaxşı material cökədə, ağcaqovaq, qızılağacın oduncaqlarıdır. Çünki həmən oduncaqlar həm hamar və möhkəm olur, həm də onları oymasında oyma nümunələri davamlıdır, əyilmir, qabarmır. Amma çox incə və dəqiq oyma işlər üçün isə tozağacı oduncağı daha yaxşı qiymətli xammal hesab edilir. Çünki onun üzərində oyma nə qədər çətin olsa da, oyma zamanı çatlamır, bütün istiqamətlərdə işləmək üçün də yararlı olurlar. Armuddur, ağcaqayındır, alma ağaclarının oduncağı da nəfis oyma işlər üçün əvəz edilməzdir. Çünki bu armudun, almanın, ağcaqayın ağacının oduncaqları sıxlığına görə dəyərli müəllimələr fil sümüyünə bənzəyir. Deməli, bu da bizim 8-ci sinif texnologiya dərsliyindən 4-cü mövzunun aydın, sadə dildə izahıdır. Dəyərli müəllimələr, sizlər də belə izahlardan, əlavə materiallar, testlər, sınaqlar işləmək istəyirsinizsə, yüksək bal miqdə, sertifikasiyada yüksək bal yığmaq istəyirsinizsə, dərslərimizə, ödənişli dərslərimizə qoşula bilərsiniz. 050 433 3549 nömrəsinə müraciət edə bilərsiniz.